Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İki Sahil TV-nin efirində siyasi baxış verilişini izləyirsiniz. Xəzər regionunun ən nüfuzlu tədbirlərindən biri olan Bakı Enerji Həftəsi Azərbaycanda start götürdü. İyun ayının 1-dən 4-ünə qədər keçiriləcək. Enerji Həftəsində Azərbaycanın beynəlxalq nüfuzuna nə kimi mühüm tövsiyələr olacaq? Azərbaycanın enerji təhlükəsizliyində nə kimi yeniliklər baş verəcək və bugünə qədər həyata keçirilmiş layihələr, tədbirlər, planları haqqında danışacağıq. Suallarımızı isə Milli Məclisin deputatı Ceyhun Məmmədov cavablandıracaq. Ceyhun Məlim, xoş gəlmişsiniz. Xoş gördük sizi studiyamızda. Ceyhun Məlim, Bakı Enerji Həftəsinə artıq bugündən start verildi və bu tədbir Xəzər regionunun neft, qaz və enerji sektorunda ən mühüm tədbirlərindən biri hesab olunur. İstəyərdim ki, ümumi olaraq danışaq Azərbaycanın beynəlxalq aləmdəki nüfuzuna və beynəlxalq mövqe ilə bağlı hansı mənzərəni yaradacaq Bakı Enerji Həftəsi? Bu tədbirin çox böyük əhəmiyyəti var. Bilirsiniz ki, artıq 27 il idi ki, Azərbaycanda beynəlxalq Xəzər neft və qaz sərgisi keçirilirdi. Eləcə də ölkəmizdə əvvəlki illərdə enerji forumu keçirilirdi. Və artıq bu dəfə isə fərqli bir formada enerji həftəsi bugün dünyanın bir sıra ölkələrində də keçirilir müxtəlif formalarda və bu çərçivədə ölkəmizdə də tədbirlər keçirilməyə başlanıldı. Burada bir neçə məqam xüsusi qeyd etmək lazımdır ki, ümumiyyətlə son illər Azərbaycana ünvanlanan bir sıra dövlət başçılarının məktublarında Amerika Birləşmiş Ştatları, eləcə də Qərb liderləri və Avropa ölkələri Azərbaycanın enerji təhlükəsizliyinə tövbəsi barədə çox danışırlar. Yəni, bugün dünyada baş verən proseslər fonunda Azərbaycanın bu prosesdə rolu və çəkisi artıbdır. Yəni, artıq bizdən daha çox qaz almaq istəyənlər var, Azərbaycandakı enerji layihələrinə daha çox maraq var və bugün Azərbaycan da bu istiqamətdə əməkdaşlığını davam etdirir. Ayrı-ayrı ölkələrlə biz müxtəlif sənədləri imzalayırıq, təcrübə mübadiləsi aparırıq və bugün bütün dünyanın diqqəti Azərbaycandadır. Və Azərbaycan da enerji sahəsində müxtəlif layihələri həyata keçirir. Yəni, burada bilirsiniz ki, uzun illərdir qazla bağlı, neftlə bağlı çox mühüm layihələr həyata keçirildi. Bugün çox qürur vericidir ki, Azərbaycan qazı Avropaya gedib çıxıb, Avropada satılır. Eləcə də Azərbaycan nefti barədə də biz bunu deyə bilərik ki, bu addımlar atılır və bu da Azərbaycanın rolunun artdığını göstərir. Və burada digər bir vacib məsələ isə ondan ibarətdir ki, Azərbaycan bugün yalnız qaz, neft sahəsində deyil, Azərbaycan yaşıl enerji sahəsində də müəyyən addımlar atır. Bərpa olunan enerji, alternativ enerjilərinin də bağlı Azərbaycanın bir sıra layihələri var və Azərbaycanın bu layihələri də dünya ölkələri tərəfindən maraqla qarşılanır. Və onu da qeyd etməliyik ki, bilirsiniz, Qarabağda da külək enerjisi, günəş enerjisi və Cənab Prezident dəfələrlə vurulub 9.000-10.000 megavatlıq belə bir enerjinin istehsalı imkanları da var. Hesab edirəm ki, bax, bu baxımdan qonaqlar gəlir, onlar Azərbaycanla tanış olurlar, bizim şirkətlərlə, xarici şirkətlər təcrübə mübadiləsi, fikir mübadiləsi aparırlar, gələcək planlar barədə fikirlərini bölüşürlər. Ümumən, Azərbaycanın həm mövqeyinin rolunun artması da bu bir tövbə verəcək və eyni zamanda hesab edirəm ki, biz yeni layihələrin icrası ilə də bağlı müxtəlif məsələlər ətrafında geniş müzakirələr apara biləcəyik. Bəli. Ceyhun Məlim, belə bir sual vermək istəyirdim. Ulu Öndər Heydər Əliyevin qarşıya qoyduğu ən böyük məqsədlərindən biri də ölkədə neft sektorunun azalığı azaltmaqdır və neft strategiyasının məntiqi bir nəticəsi idi ki, bugün işğalın azad olunmuş ərazilərində böyük sürətlə bərpa və quruculuq işləri aparılır. Elə siz də bayaq qeyd etdiniz ki, bizim üçün də yaşıl enerji zonasının yaradılması prioritetdir. Və mən istəyərdim ki, bu məsələyə xüsusi diqqət yetirək, bu 27-ci neft-qaz beynəlxalq sərgisində bu məsələ, xüsusilə yəni yaşıl enerji zonasının yaradılması ayrıca bir etap kimi götürülür. Yaşıl enerjidən biraz danışaq. Burada birinci qeyd edək ki, ümumiyyətlə bugün Azərbaycanın əldə etdiyi uğurların təməlində 90-cı illərin əvvəllərində Ulu Öndər hakimiyyətə gəldikdən sonra imzalanan
neft müqavilələridir. Yəni həmin dövrdə Azərbaycan iqtisadiyyatı çökmüşdü. Bizim çox ciddi problemlərimiz vardı və həmin dövrdə bu müqavilələr imzalanmaqla Azərbaycan özünün növbəti mərhələdə iqtisadiyyatının inkişafına nail oldu. Və sonra da cənab prezident bu siyasət davam etdirdi və bugün Azərbaycan artıq müxtəlif istiqamətlərdə bir sıra addımları atır. Bu çox önəmlidir və təqdirə layiqdir ki, biz yalnız neft və qaz istiqamətində addımlarımızı atmırıq. Yəni, biz artıq ciddi şəkildə Səudi Ərəbistanının, Birləşmiş Ərəb Əmirliyinin şirkətləri ilə birgə layihələr var. Və bugün Azərbaycan ölkə daxilində yaşıl enerji istiqamətində çox ciddi addımlar atır. Və bugün nəzərə alsaq ki, biz Qarabağı yeni azad etmişik və bugün Qarabağda bu istiqamətdə geniş imkanlar var. O baxımdan burada bu uğurlu bir layihə kimi hesab edirəm Qarabağda həyata keçirilə bilər. Və bunun üçün də addımlar atılır. Yəni, Cəbrayıldə günəş enerjisi ilə bağlı stansiyanın tikilməsi BP ilə bir yerdə nəzərdə tutulur. Eləcə də bölgədə külək enerjisi ilə bağlı layihələr var. Və dövlət bu istiqamətdə, yəni yaşıl enerjinin tətbiqi istiqamətində çox ciddi addımlar atır və eyni zamanda bərpa olunan enerji ilə bağlı addımlar atılır, həyata keçirilir. Bugün ümumiyyətlə bilirsiniz ki, dünyada qaza çox böyük bir tələbat və ehtiyac yaranıb və bugün biz bir sıra hallarda elektrik enerjisini əldə etmək üçün qazdan da istifadə edirik və bunu da aradan qaldırmaq üçün hesab edirəm ki, yaşıl enerji layihələrinin həyata keçirilməsi, bu istiqamətdə addımların atılması çox önəmlidir və digər bir mühüm məsələ isə artıq Azərbaycan bu layihələrin icrası ilə nəinki özünün elektrik enerjisinə olan tələbatını ödəyir, artıq biz növbəti illərdə də bugün də bunu edirik, bir neçə ölkə elektrik enerjisi ixraz edirik, artıq növbəti illərdə biz ixracatı daha da artıracaq. Və bu da Azərbaycan əlbəttə əlavə vəsaitin gəlməsinə imkan yaradacaq. Eyni zamanda onu da qeyd etmək lazımdır ki, Qarabağda bilirsiniz ki, bizim su ehtiyatlarımız, çaylarımız çoxdur. Və artıq bunların üzərində mövcud olan su elektrik stansiyaları yenidən qurulur. Misal üçün su qovuşanda bu artıq həyata keçirilibdir. Laçında həyata keçirilib, Kəlbəcərdə keçirilir. Və bu addımlar bu istiqamətdə davam etdiriləcək. Aydın Ceyhun mənim, belə bir sual vermək istəyirdim. Bu Bakı Enerji Həftəsi çərçivəsində bilirsiniz, 3 mühüm tədbir həyata keçiriləcək, sərgi və forum olacaq və maraqlı məqamlardan biri də odur ki, Enerji Həftəsinin son, bu tədbirlərin sonu məhz Şuşada baş tutacaq və son mənzərəni Şuşa görəcək. Şuşa, biz həmişə Şuşanı mədəniyyət paytaxtımız kimi bilirik, tanıyırıq və bununla da Şuşada artıq iqtisadi əlaqələrin də güclənməsi və bu cür layihələrə ev sahibliyi etməsini görəcək. Ümumiyyətlə, Şuşa artıq bir çox beynəlxalq tədbirlərə ev sahibliyi edir. İstərdim ki, bu məqamı da bir nəzər getirək. Sizin də qeyd etdiyiniz kimi, bugün Şuşa həm Azərbaycanın, həm də növbəti Türkiyənin mədəniyyət paytaxtıdır. Artıq biz Şuşada davamlı olaraq beynəlxalq tədbirləri keçirir və hesab edirəm ki, bu çox təqdirə layiq bir addımlardır. Bugün bizim qarşımızda bir sıra mühüm vəzifələr var və bu vəzifələrdən də bir ondan ibarətdir ki, biz ölkəmizin müstəqilliyini gücləndiririk. Eyni zamanda biz Azərbaycan həqiqətlərini dünyaya çatdırırıq, erməni vəhşiliyini ifşa edirik. Mən hesab edirəm ki, bu qonaqların Füzulidən keçərək, işğaldan azad olunmuş ərazilərdən keçərək Şuşaya getməsi və burada tədbirin keçirilməsi çox önəmlidir. Buraya gedən qonaqlar, birinci, bu vəhşilikləri özləri əyan olaraq görəcəklər. İkinci isə onlar Azərbaycan xalqının necə qədim tarixə və mədəniyyətə malik olduğunu şahid olacaqlar və buna paralel olaraq da ermənilərin necə barbar və vəhşi olduqlarını öz gözləri ilə görəcəklər. Və burada da müxtəlif məsələlər ətrafında müzakirələr aparılacaq, dünyanın diqqəti yenidən Şuşada olacaq, Şuşa Azərbaycan şəhəridir və bu baxımdan da Şuşada bu tədbirlərin keçirilməsi, Şuşanın adının belə tədbirlərdə hallandırılması artıq bir ənənə halını alıb. Qeyd etdiyimiz kimi, yəni xaricdə yaşayan Azərbaycanlarla bağlı orada bir görüş oldu.
BMT'nin 30 illiyi keçirildi, davamlı olarak konferanslar keçirilir və biz əvvəlki dövrdə belə tədbirlərin daha çox Bakıda keçirildiyini görürük. Amma artıq biz bunu Şuşada keçiririk və hesab edirəm ki, Şuşada belə tədbirlərin keçirilməsi, addımların atılması bizim ümumi həyata keçirdiyimiz siyasətə də öz müsbət tövbəsini verəcək. Cemim, son olaraq belə bir sual vermək istəyirəm. Siz də bayaq qeyd elədiniz. Azərbaycanın artmaqda olan beynəlxalq nüfuzu bütün dünyanın diqqət mərkəzindədir və dünya liderləri də buna bir yana qalmırlar əslində. İstəyərdim ki, sərgi ilə bağlı, bu forumla bağlı Joseph Bidenin Azərbaycan prezidentinə ünvanladığı məktub haqqında danışasınız. Ümumiyyətlə, bundan əvvəl də Amerika Birləşmiş Ştatlarının prezidenti Biden ölkə başçısı İlham Əliyevə məktubu ünvanlamışdı. O hər zaman Azərbaycanın regionda təhlükəsizliyin təmin olunmasındakı rolunu xüsusilə qeyd edir və bu bizim üçün təbii ki sevindirici haldır. Dünya nəhənginin Azərbaycanın bu şəkildə qiymətləndirməsi. İstəyərdim ki bu son məktubla da bağlı fikirlərinizi bölüşəsiniz. Bəli, bu da çox önəmli bir məsələdir ki, baxın, artıq bu dövrdə ikinci məktubdur ki, Amerika prezidenti cənab prezident İlham Əliyevə ünvanlayır. Yəni bilirsiniz ki, bir neçə gün bundan əvvəl də məktub ünvanlanmışdı və ondan bir neçə gün sonra yenidən Amerika Azərbaycana bir məktub ünvanlayır və hesab edirəm bu çox önəmlidir və burada ona biz diqqət etməliyik ki, bu Azərbaycana dünyada olan inamın və etimadın göstəricisidir və məktubda da xüsus olaraq Azərbaycan etibarlı bir tərəfdaş kimi vurğulanır. Bu çox önəmlidir. Bugün Amerika dünyada super güclü, dünyada bir sıra layihələrdə fəal şəkildə iştirak edir, dünya siyasətinin onun böyük çəkisi var. O baxımdan Azərbaycanın rolunun yüksək qiymətləndirilməsi çox önəmlidir və xüsusilə də burada əvvəlki məktubda da, bu məktəbdə də enerji təhlükəsizliyi məsələsində Azərbaycanın rolunun vurğulanması da onu göstərir ki, bir daha qeyd edək ki, dünya gücləri, dünya dövlətləri Azərbaycanın etibarlı bir tərəfdaş olduğunu, Azərbaycanın bu prosesə tövbə vermə imkanında olduğunu bildirirlər. Bilirsiniz, bu imici qazanmaq o qədər asan bir iş deyil. Yəni, etibarlı tərəfdaş olmaq, təhlükəsizlə tövbə vermək kimi bir missiyanı üzərinə götürmək və onu uğurla icra etmək o qədər də sadə və asan bir məsələ deyil. Amma Azərbaycan bunu çox böyük uzaq görənliklə və uğurla davam etdirir, biz deyə bilərik. Və dünya dövlətlərinin də məktubları və Joseph Bidenin də cənab prezidentə ünvanladığı məktubda da bu məsələlərin vurğulanması onu göstərir ki, Azərbaycanın yaratdığı yeni reallıq qəbul edilir və Azərbaycana böyük bir diqqət var. Azərbaycanın Avropanın enerji təhlükəsizliyində rolu çox yüksək qiymətləndirilir və bu onu deməyə əsas verir ki, növbəti biz mərhələdə əlaqələrin daha da inkişaf etdiyinin və bir sıra görüşlərin keçirildiyinin də şahidi olacaq. Anicəyim, mənim çox sağ olun. Təşəkkür edirəm stüdyomuza gəldiyiniz üçün və zamanınızı ayırdığınız üçün. Belə hörmətli tamaşaçılar, bir buraxılışımızın daha sonuna gəldik. Biz bugün Xəzər regionunun ən mühüm tədbirlərindən biri olan Bakı Enerji Həftəsi və bu həftə ərzində Azərbaycanı gələcəkdə gözləyən prioritetlər barədə söhbət açdıq. Təbii ki, studiyamızın qonağı ilə bərabər. Studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Ceyhun Məmmədov idi. Mən isə sizinlə növbəti verişlərə də sağollaşıram. Sağ olun, salamat qalın.